Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn. Huve hayrun nasirin ve muîn. Geçen dersimiz namaz kılanın mekanı hakkındaydı. Bugünkü dersimiz ise namaz kılanın libası hakkındadır. Namaz kılanın libasının 6 şartı vardır ve bunlara əməl etmək vacibdir. Əməl olunmasa, riayət olunmasa bu 6 şərtə namaz batildir. Birinci şərt, namaz qılanın libası pak olmalıdır. Yəni, nəcis olmamalıdır, napak olmamalıdır. 2. Namaz qılanın libası mubah olmalıdır, yəni qəsbi olmamalıdır. Kiminsə malını qəsb edib, paltarını və yaxud libasını qəsb edib onu ilə namaz qılmamalıdır. 3. Namaz qılanın libası murdar və murdar olmuş heyvanların hissələrindən olmamalıdır. 4. Namaz qılanın libası əti haram olan heyvanın dərisindən və hissələrindən olmamalıdır. 5. Namaz qılan kişinin libası qızılla toxunmuş olmamalıdır. Qızıl kişiyə haramdır, eyni ilə namazı da batil edir. Lakin qadın qızılla toxunmuş paltarla namaz qılsa heç bir işğalı yoxdur. 6. Namaz qılan kişinin libası xalis ipəkdən olmamalıdır. İpək, xalis ipək kişiyə haramdır və onunla namaz qılmaq da namazı batil edir. Lakin qadın xalis ipəkdən olan paltarla, libasla namaz qıla bilər və heç bir işğalı da yoxdur. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.